Dünyanın ali təhsil müəssisələrinin ən nüfuzlu reytinqlərindən olan Webometrix nəticələri açıqlayıb. Siyahıya görə Azərbaycan Dövlət İqtisad Universiteti 4469-cu pillədən 4137-ci pilləyə yüksəlib. Bununla da İqtisad Universiteti ölkə universitetləri arasında liderliyini qoruyub saxlayıb. Webometrix sistemi universitetlərin internet səhifəsinin keyfiyyəti orada mövcud olan məlumat bazasına uyğun reytingini müəyyən edir. Webometrix göstəricilərinə əsasən Azərbaycan Dövlət İqtisad Universiteti ən böyük çəki əmsalına malik olan təsir meyarı üzrə liderliyi qorumaqla 4469-cu pillədən 4137-ci pilləyə yüksəlib. Bununla da İqtisad Universiteti ölkə universitetləri arasında ilk sıraya yiyələnib. Webometrix reytingidir ki, bu da universitetlərin internetdə web resurslarının mövcudluğu, onların görünməsi, yüksək keyfiyyətli olmasını və elmi və akademik fəaliyyətin keyfiyyətini müəyyənləşdirən müəyyən reytingdir. Sosial təbəqə ilə universitet arasında olan bağlılığın daha yaxşı göstəricisidir. Webometrix sistemi araşdırma apararkən heç bir universitetlə əlaqə yaratmır. Yalnız ali təhsil müəssisəsinin məlumat bazasının çoxluğuna və həmin informasiyaya əlçatanlıq imkanlarına görə reyting müəyyənləşdirir. O imkan verir ali təhsil müəssisəsinə, özündə bu hesablamaları aparsın və o həmin zəif tərəfə biraz da daha da irəli getməsi üçün müəyyən bir stimul verir. Bundan başqa Webometrix göstəricilərinə əsasən İqtisad Universiteti ən böyük çəki əmsalına malik olan təsir meyarı üzrə liderliyi qorumaqla bərabər yüksək keyfiyyət meyarı üzrə 51 pillə yüksəlib. Könül Məmmədova, Məhəmməd Cəfərli, Rasim Yusifli, Carçı.